Gedim görüm mədəniyyət klubunda kim var? Əvəcük Mədəniyyət Klubunun rəhbəri Sarvan bəy burada müxtəlif materiallardan gözəl əl işləri düzəldir. Əlində bayraq olan əsgər diqqətimi çəkdi. Şuşa alanda bizim Qusarlı Reşad Aslanov gedib orada birinci bayrağı asıb. Belə bir xatirə düzəlmişik ki, uşaqlar da gələndə görsünlər ki, belə bir qəhrəmanımız var, Qusarlı balası gedib orada Reşad qardaşımız gedib orada bayraq asılıb. Bu bizim Lezgi xərəgibimiz var. Onun kopyası düzəltmişəm. Orada nə alət varsa, indi bir balaca alət qalıb bizdə. Bu bundan ki şey neydi? Xəmir kesirlər, xəmir kesib, bununla da həm də ki o şey təmizləyirlər. Belə bir şey biz buna deyirlər rağalik. Bu ferçin deyirik biz, ferçin. Bunu da çörək xolovla şeylərlər, xəmir. Odunu salmaq lazımdır yerinə. Onun biz odunda eləyirik də, yəni ki, odunla elən çörək çox dadlı olur. Bu o burada yerləşdirirlər. Hə, mən də bu Yox, oradan tüstü çıxır, oradan tüstü çıxır. Mən görürsüz yaxşı ki, mən düzəltməmişəm. Bizim Lezgi xalq mahnısı var, Mahi Dilbər. Onu biraz ifadə edəcəm. Tingüne day hike qeçin Mahi Dilber can. Bele qadayingar bu çiz mahi dilber can. Tingüne day hike qeçin mahi dilber can. Nəvaz xanım, bu istidə, bu cür həm hava isti, həm bura isti. Yox, biz pişirmişik.